Qaxda Azərbaycan və Gürcüstan sərhədyanı ərazilərində kənd təsərrüfatı bitkilərinin zərərvericilərinə qarşı bioloji mübarizə üsulunun tətbiqi layihəsinin bağlanış mərasimi həyata keçirilib. 2018-ci ilin martın 7-sindən başlayan layihə Gəncə Agrobiznes Assosiasiyası tərəfindən Şərq tərəfdaşlığı ölkələrinin ərazi əməkdaşlığı proqramları çərçivəsində icra edilib. Məqsəd iki ölkənin sərhədyanı bölgələrində inteqril bitki mühafizə sisteminin tətbiqi üçün qiymətləndirmə aparmaq, bölgənin agrobiznes dəyər zəncirlərində fındıq və tərəvəz məhsulları üçün potensial təhlil aparmaqdan ibarət olub. Bu proqram Avropa İttifaqı tərəfindən maliyyələşdirilir və layihənin donoru Almaniya Beynəlxalq Əməkdaşlıq Cəmiyyətidir. Tədbirdə Şəki Zaqatala bölgəsindən olan fermerlər, dəyər zənciri üzvləri, elmi tədqiqat institutlarının nümayəndələri iştirak ediblər. Bildirilib ki, bu layihə çərçivəsində fermerlər inteqril bitki mühafizə sisteminin tətbiqi, bioloji mübarizə və ekoloji standartlara uyğun orqanik məhsul istehsal etmək üsulları barədə məlumatlandırılıb. Qeyd edək ki, Azərbaycan kənd təsərrüfatının inkişafı ilə əlaqədar strateji yol xəritəsində də ekoloji kənd təsərrüfatının inkişaf etdirilməsi prioritetlərdən biri kimi qeyd edilib. Bu layihənin hədəfləri də strateji yol xəritəsinin həmin məqsədi ilə üst-üstə düşür.